Türkiyə ilə Azərbaycan arasında imzalanmış Şuşa bəyanatnaməsinin təsdiqlənməsinə dair qanun layihəsi təklifi Türkiyə Böyük Millət Məclisinə təqdim edilib. Türkiyə Böyük Millət Məclisinin sədri Mustafa Şentopun imzası ilə parlamentə təqdim olunan qanun layihəsi təklifinin işə salınması Türkiyə parlamentinin Xarici İşlər Komissiyasına həvalə edildi. Bildirilir ki, Türkiyə Böyük Millət Məclisinin Xarici İşlər Komissiyası adı çəkilən qanun layihəsi təklifini sabah müzakirəyə çıxaracaq. Qeyd edirək ki, ötən gün Milli Məclis Azərbaycan Respublikası Qəsilə Türkiyə Respublikası arasında müttəfiqliy münasibətləri haqqında şüşə bəyannaməsini təsdiqləyib.